Thomas Partey. Gideon Mensah. Jordan Ayew ötürme alanı kapı karşısında. Kudüs tokundu mu? Muhammed Kudüs tokundu mu? Top kapıdan geçir. Gana millisi çok ustalıkla aram aram ötürmelerle imkan güderek Koreya millisinin o hemlelerini görün necə dəf etdi. Görün o ötürmelerle sürətli hemlelerle gələn küncdən zərbələrlə sayı hesabı bizə itirməyə vadir edən Koreya millisinin səhvlərini necə qiymətləndirir? Offside yoxdur, yoxdur. Hətta toxunuş olsa belə yoxdur. İzləyək təkrar, tam olaraq toxunuş var yoxsa yox? Məncə var idi. Muhammed Kudüs'ün ayağına və ya başına yazılacaq bu top. Daha doğru desək. Bəli, bəli. Düşünürəm ki, Muhammed Kudüs azacıq da olsa toxunub. Otto Addo'nun gol.